videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Cəmiyyət həyatının, tarixin elə travmatik anları var ki, illər keçsə də unudulmur, ictimai vicdanda yaralar açır. Zaman zalimları, müstəbitləri damğalayır. Erdoğan'ın oxuduğu bir şiir üstündə həbsi də heç şübhəsiz bu travmatik anlardan biriydi. Oxuduğu bir şiirə görə 4 ay həbsdə yatmışdı. Onun bu fotosu heç zaman unudulmayacaqdı. Gülşənin həbsi də bu cür travmatik hadisədir. Dünən axşam bir türk restoranında şam edərkən, səs gücləndiricilərdən onun səsi yayılırdı. 300 bin yıl gibi geliyor bana. Bu son 3 gün. Etraftakiler Gülşen'in saklanıldığını bilirdi mi? Bunu deyebilmeden ama o saatlerin Gülşen'e 300 bin yıl kimi geldiği şüphesizdi. Gece saatlerinde ise Gülşen bahresinde hepsi qatimkan tedbiri seçilerek hepsihanaya gönderildi ve Gülşen'in hepsi ictimai vicdanda açılan yaradı. İndi iki məqama nəzər salmaq gerektir. Hüquqi ve ictimai. Hüquqidən başlayaq. Gülşen orkestrinde ifaçılıq eden bir musiqiçiye dediği İmam Xətib məzunudur, sapıqlığı orada gəlir deməsi və hər kəsin bu sözlərə gülməsi bunun bir zarafat olduğunu göstərir. Hadisənin aprel ayında baş verdiyini də vurğulamaq gərəkdir. Gülşən özü də ifadəsində ən yaxın dostu ilə etdiyi zarafatın xalqı kin və düşmənçiliyə təhrik etmək kimi dəyərləndirmənin səhv olduğunu bildirərək belə bir niyyətinin olmadığını da açıqlayıb. Bir çoxları bu sözlərlə Gülşənin cinayət törətdiyini bildirir və barəsində həbs qətimkan tədbirinin seçilməsini alqışlayır. Belələri hətta Gülşənin LGBT-yə dəstəyini də cinayet hesab edir. Bu da onların münasibətinin hüquqi yox, qisasçı olduğunu göstərir. Çünki Türkiyə LGBT üzvlərini tam hüquqlu vətəndaş kimi tanıyır və onların hüquqlarını müdafiə edir. LGBT dəstəyi heç bir halda cinayet məsuliyyəti yaratmır. Əslində isə Türkiyə hüquq sistemi maksimum müddəti 2 ilə qədər olan cinayet işlərində həbs qətimkan tədbirinin seçilməsini qadağan edir. Həbs qətimkan cəza deyil tədbirdir. Bu deməkdir ki, məhkəmənin getdiyi dövrdə təqsirləndirilən şəxs istintaq təcridxanası saxlanılır. Ancaq tutaq ki, il yarım təcridxanada saxlanılan şəxs barəsində məhkəmə 6 ay həbs qərarı çıxarır, onda necə olacaq? Məhz bu kontekst nəzərə alınaraq, cəzası 2 ilə qədər olan cinayətlərdə həbs qətimkan tədbiri nəzərdə tutulmur. Məhkəmə həbs cəzası verdiyi təqdirdə təqsirləndirilən şəxs həbsxanaya göndərilir. Bundan əlavə, həbs qətimkan tədbirinin seçilməsi üçün şəxsin qaçma şübhəsi ya da dəlilləri yox etmə ehtimalı olmalıdır. Ancaq bunlar olsa belə, həbs qətimkan tədbiri 2 ilə qədər olan cinayətdə seçilə bilməz. Çünki mühakimə edilən məsələ Gülşənin sözləridir. Dəlil də budur. Hər tərəfdə olan bu dəlili Gülşən necə yox edə bilərdi? Gülşən haqqında Türkiyə Cinayət Məcəlləsinin 216-cı maddəsi ilə cinayət işi açılıb. Bu maddə xalqı kin və düşmənçiliyə təhrik etmə və təhqir etmə adlanır və 6 aydan 1 ilə qədər cəza nəzərdə tutur. Buna görə də Gülşən haqqında həbs qətimkan tədbirinin seçilməsi tamamilə hüquqsuz və əsassızdır. Bu məsələnin prosedur pozuntusu tələfidir. Gülşən haqqında gələcəkdə həbs cəzasının verilib-verilməməsindən asılı olmayaraq, indi onun barəsində həbs qətimkan tədbiri seçilə bilməzdi. 216-cı maddənin izahatına baxdıqda isə təqsirləndirilən şəxsin sözləri ilə ictimai təhlükəsizliyin pozulmasına açıq təhlükə olması şərt qoyulur. Yəni, Gülşənin sözləri ilə küçələrdə İmam Xətib məzunları ilə Qalatasaray liseyinin məzunları arasında qanlı döyüşlər başlasaydı, ancaq o zaman Gülşən bu maddə ilə ittiham oluna bilərdi. Təqsirləndirilən şəxsin fikri ictimai təhlükəsizliyə təhlükə yaratmırsa, o zaman onun əməli bu maddə ilə tövsif edilə bilməz. Üstəlik, maddə sosial siniflər, irqlər, məsəblər, cinsiyyət ya da region fərqlərinin qabardılması bu zəminlərdə təhrik və təhqiri nəzərdə tutur. İmam Xətib məzunlarının isə bu bölgülərdən heç birinə uyğun gəlmədiyi də gerçəkdir. Bəs niyə edilir? Çünki qərar hüquqi yox, siyasidir. Bəlkə də bir İmam Xətib məzunu Gülşənin sözləri ilə bağlı şikayət versəydi, hüquqi baxımdan daha məntiqli olardı. Hərçənd Gülşənin sözlərindən bütün İmam Xətib məzunlarının hiddətləndiyi nəticəsi də çıxmır. Ancaq məhkəmə bunu dəyərləndirə bilərdi. Nəinki ictimai təhlükəsizliyin pozulması kontekstini. Bu və bu kimi halların hüquqi müstəvidə adekvat qiymət verilməsindən çox qisasçılıq zəminində cəzalandırılması ictimai vicdanda açılan yaradı. Məsələnin ictimai tərəfi də budur. Məqalə hazırlanarkən cinayət hüququ professoru Ersan Şenin fikirlərindən istifadə edilib. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.